Gedin Bakıya vətəndaşlarımızı evə gətirin. Bunu erməni jurnalist Tatul Akopyan öz Facebook səhifəsində yazıb. O, Ermənistanın Bakıda keçiriləcək COP29-da iştirakçına toxunaraq bunun olduqca vacib olduğunu bildirib. Bakıya getmək ya getməmək. Noyabrın ortalarında Bakıda BMT-nin mühüm iqlim samiti keçiriləcək. Bakı təklif təqdim edəndə Ermənistan buna veto qoya bilərdi. Lakin o razılaşdı və bunun müqabilində Azərbaycan 32 hərbi əsri azad etdi. 32 ailədə yenidən çıraq yandırılıb. 32 uşaq ataları ilə fəxr edir. 32 qız qardaşını tapıb. 32 ana həyata qayıdıb. 32 atanın üzündə təbəssüm yarandı. Erməni jurnalist hesab edir ki, Ermənistan ekoloji problemləri bir kənara qoyub, BMT-nin nüfuzlu tədbirlərindən biri olan COP29-dan siyasi məqsədlər üçün istifadə etməlidir. Ermənistan isə Bakıda keçiriləcək beynəlxalq konfransda iştirak edib etməmək barədə hələ də qərar verməyib. Bakı həbsxanalarında qalan onlar da ermənidən birini vətənə qaytarmaq mümkün olsa belə, əyalət millətçilərinin, məsuliyyətsiz vətənpərvərlərin gürültülü tənqidlərinə məhəl qoymayaraq Bakıya getməyə məcburuq. Gedin Bakıya, vətəndaşlarımızı evə gətirin. Qeyd edək ki, Bakı dəfələrlə bəyan edib ki, Azərbaycanda erməni əsirlər yoxdur. Həbsxanada saxlanılan bir neçə separatçı isə əsir deyil, cinayətkardır və onlar tezliklə məhkəmə qarşısına çıxarılacaqlar.